Dağlıq Qarabağ problemi Azərbaycan və Ermənistanın aparıcı rolu qalmaqla qalibsiz və məğlubsuz hər iki tərəfin maraqları nəzərə alınmaqla həll edilməlidir. Bunu keçmiş Sovet Sosialist Respublikaları İttifaqının prezidenti Mikhail Qarbaçov Qarabağla bağlı danışıqları dəyərləndirərkən bildirib. Qarabağ məsələsinə gəlincə çox ağır, köhnə, kökləri keçmişə gedib çıxan məsələdir. Biz münaqişə sərtləşəndə hər iki respublikaya yardım etməyə cəhd etdik. Bunun nəticəsi olaraq Rusiya səy göstərdi. Ümid edirəm ki, münaqişə edən tərəflərin aparıcı rol qalmaqla Rusiya kömək edə bilər. Ermənistan və Azərbaycan tənzimləmək üçün danışıqlar aparacaqlarına dair üzərlərinə öhdəlik götürüblər. Məsələ qalibsiz və məğlubsuz hər iki tərəfin maraqlarına uyğun həll edilməlidir. Qeyd edək ki, Rusiya prezidenti Vladimir Putinin təşəbbüsü ilə bugün prezident İlham Əliyev və Ermənistanın baş naziri Nikol Paşinyan arasında üç tərəfli görüş keçiriləcək. Nərmin Aydınqızı, Baku TV.